12.900 manata Hyundai Elantra. Bəli, rəsmi diller servisdən alınan Hyundai Elantramız təcil olaraq satılır. 1.8 Dodge mühərrikdir. Lükuna kim var? Xadavoy motor korobka əla bir vəziyyətdədir. Avtomobildə ehtiyac yalnız kosmetikadır. Yəni 12.900 real nağd qiymətdir. Gəlin avtomobili təqdim eləyək. Salon tam səliqəli bir vəziyyətdə, təkərlər tam qaydasında, ayaqaltı çıxlardır. Avtomobilin quruntuna qədər vurulub, bir dənə asfalt eləyib kosmetika eləyəsiz bu qədər. Multiroldur, avtomat korobkadır, böyük monitordur. Lüku, kondisioner peçi, hər bir şey işlə. Salon tam əla bir vəziyyətdə. Bax təkərlərini göstər. Təkərləri də təzə, ön hissəsində təqdim eləyək. Yəni hər bir şey tam əla bir vəziyyətdədir. Dediyimiz kimi avtomobilimizin yalnız kosmetika ehtiyacı var bu qədər. 600-700 manat kosmetika eləyəsi bu qədər. Avtomobil 2011-dir, rəsmi diller, servisli lükuna kim var? 1.8 Dodge avtomat sürətlər qutusudur. Təkrarən qeyd eləyək ki, 12.900 manat sahibinə çatan nağd puldur. Ünvanımız Köhnə Günəşlidə Mirtağa məscidinin yanında yerləşir. Kim də öz avtomobilini real satırsa, həmişə demişik, real satış bizi, Ucuz Avtosalon. Gətirin avtomobilinizi gün ərzində sataq. Buyurun, xidmətinizdəyik.